Yani. Onu kime eləmişsiniz? Burada icra nümayəndəliyi kimə eləmişsiniz? Kimin tərəfindən olunubdur? Yoxsa icra hakimiyyətinə kimə eləmişsiniz deyirəm yanım? İndi orada qarafət var. Yox, yalan orqan adını çəkməklə deyil ki, gələk biz bilək ki, kimə olunubdur, biz bilək ki, deyək ki, hərdə ona kömək eləsinlər, tədbir görsünlər. Və mən deyəcəm ki, hə, bələdiyə gəlsə, deyibdir, müraciət edəcək eləməyibdir. Kimin yanında olursun? Bəli, bəli. Orada elə bir ev yoxdur, bunları orada təmin eləyəsiniz. Rəhman bəli, orada elə bir ev yoxdurmu ki, ya məktəblərdə, ya məsəl üçün orada elə bir şəraitdə ev yoxdurmu ki, bunu oranı təmin eləyək? Mən devlət idarələrindən deyirəm də, yəni devlət idarəsindəmi, ya məsəl üçün elə bir orada elə bir yerlər olar ki, işlənməyən olur və qədər görsən ki, orada məsəl üçün otaqlar olur ki, qalır belə, yəni o elə bir şeylə onlara kömək edə bilmək. Hə. Yəni, heç bir yardım etməyə qüvvəniz yoxdur da, yəni deyirsiniz. Yaxşı, biz indi qoy görək gəl çəkiliş eləyərik onu, işıqlandıraraq. Onda qoy görək kimin məsuliyyət kimi üstünə düşəcəkdir. O oldu. O oldu. O oldu. Öz mənimlə kəsmişdir. Yaxşı, sağ olun.